Salam, hörmətli tamaşaçılar. Barlı, bərəkətli Qızıl Payızın bugünündə biz Haqqasarlı Verilişinin studiyasında bir daha sizinlə görüşə gəlmişik. Hər dəfə bu studiyada bizim qonaqlarımızdan sizin diqqətlə qulaq astığınız, sevdiyiniz adamların içərisində, qonaqların içərisində Mirağa Mustafazadə xüsusən diqqəti cəlb edir və o hər dəfə bura gələndə yeni bir mövzu ilə, yeni bir söz-söhbətlə gəlir. Bugün də o öz adətinə sadiq qalaraq sizin üçün maraqlı olan, gözəl, maraqlı bir mövzu ilə studiyamıza qonaq gəlib. Mirağa müəllim, xoş gəlmişsiniz. Və siz hər dəfə bura gələndə burada bir yenilik yaradırsınız. Yenili bir mövzu ilə gəlirsiniz. Və hiss elədim ki, bu gün də bizim Borçalımızın fəxri olan Azərbaycanın xalq şairi Zəlimxan Yaqubla Aqsaqqal ustadımız, ozanımız Aşıq Mikail Əzablının ilk görüşü sözü söhbəti haqqında siz yəqin ki tamaşaçılarımıza maraqlı bir söhbət açacaqsınız. Bir daha deyirəm, studiyamız adından, tamaşaçılarımız adından xoş gəlmişsiniz. Buyurun. Bismillahirrahmanirrahim. Xoş gördük sizi, hörmətli tamaşaçılar. Sizinlə bu gözəl payız günündə təkrar görüşürük. Bugün siz əzizlərimizə Azərbaycan aşıq sənətinin görkəmli simalarından biri Ustad Aşıq Mikail Əzablı ilə Azərbaycanın xalq şairi hər birimizin ürəyimizdə məhəbbəti olan Zəlimxan Yaqubun ilk tanışlıq əhvalatını danışmaq istəyirəm. Zəlimxan Yaqub danışırdı ki, mən gənc yaşlarım idi, Bakıda olurdum. Ustad Aşıqların tanınmış şairlərin yaradılığını sevə-sevə oxuyub öyrənirdim. Və məxsusən də Mikail Əzablı sənətinin, poeziyasının vurğunu idim. Amma onu heç görməmişdim, tanışlığımız yox idi. Tədbirlərdə, görüşlərdə gözüm onu axtarırdı ki, bu böyük üstadı görüm, tanış olum və onu ziyarət edim. Günlər keçdi, təsadüf belə gətirdi ki, mən bir gün Bakı-Tiflis qatarı ilə Gürcüstana gəlməli oldum. Bakı dəmir yol vağzalında qatara qalxdım. Mənə məxsus olan kupeni axtarıb tapdım. İçəri keçmək istəyəndə gördüm ki, məndən əvvəl ağ saçlı, nurani sifətli bir şəxs gəlib əyləşibdi. Kupeyə daxil oldum, salamlaşdım və keçib onunla üzbəyüz oturdum. Biraz keçmiş qatar tərpəndi. Onunla həm söhbət olduq. Ustad aşıqlardan, şairlərdən gözəl əhvalatlar danışdıq və mən arada bir şeirlər də oxumağa başladım. O da sakit-sakit təmkinlə mənə qulaq asırdı və onun bu hərəkəti məni həvəsləndirdi. Mən daha da həvəslə şeirlər deməyə oxumağa başladım. Arada bir Mikail Əzablının şiirlərini də oxuyurdum. Bir az keçmiş, üzrün mənə tutub dedi ki, ay oğlan, nə gözəl şiir deyirsən, nə gözəl demək tərzin var, səsin də gözəl deyir. Mən sənin kimi şiir deyən, şirin söhbət edən adama birinci dəfə rast gəlirəm. Eşq olsun. Mikail Əzablı deyir. Bəli. Deyir ki, sən arada bir o Mikail Əzablıdan da gözəl həvəslə şiirlər oxudum. Sən o Əzablını tanıyırsan, onu görürsən mi? Şəxsən. Dedi, xeyr, mən onu görməmişəm. Amma onun sənətinin, poeziyasının vurğunuyam. Arzum, xəyalım onu görməkdir. İstəyirəm ki, bu böyük sənətkarı görüm, tanış olum, onu ziyarət edeyim. Bu söhbətimiz elə davam elədi, deyir, gecə yarıdan keçirdi, deyir. Qatar da gedirdi. Biz elə şirin söhbət edirdik ki, deyir,
vaxtın nə tər keçdiyini hiss eləmədik deyir. Artıq Gəncə zonasına deyir, çatırdıq deyir. Birdən kişi ayağa qalxdı deyir. Ülgür mənə tutub dedi ki, ay oğul, sən o şiirlərini, poeziyasını sevə-sevə oxuduğun və görmək istədiyin əzaflı Mikail sənin qarşında dayanıbdır. Mikail əzaflı mənəm. Gözəl. Mən bu sözü eşidəndə ən gözəl təsadüflərdən biri. Varımdan yoxumdan oldum deyir. Bilmədim nə deyəm. Dedim, siz nə danışırsınız? Biz axşamdan yol gəlirik. Necə olub ki, mən sizi tanımamışam deyir. Bununla qucaqlaşdıq deyir. Tanış olduq deyir. Dedi ki, Zəlim xan, gör nə xoş təsadüfdür ki, biz harda tanış olduq. Deyir, dedi, ustad, mən səni böyük yığıncaqlarda, tədbirlərdə axtarırdım. Gör, gəldik, harda tanış olduq. Bugün mənim üçün həyatımda tarixi bir gün oldu. Mən sizin kimi bir şəxsiyyətlə görüşə bildim. Biraz geçmiş ki, deyir, kişi deyir, yenə dedi. Dedi, Zəlim xan, biz bugün tanış olduq. Amma təəssüf ki, bir neçə dəqiqədən sonra mənim düşəcəyim məntəqə yaxınlaşır. Biz ayrılacaq. Dedim, ustad, sən nə danışırsan? Mən mümkün deyil səndən ayrıla bilmərəm. Gəl mənimlə gedək Gürcüstana, mənə qonaq ol ginən. Orada səni tanıyanlar, səni sevənlər daha çoxdur. Çoxdur, bəli. Dedi Zəlim xan, qoy Gürcüstan səfərimiz qalsın başqa vaxta. İndi bizim məntəqə yaxınlaşır, bir neçə dəqiqədən sonra bir düşəcəyik. Sən gəl mənə qonaq ol ginən, gedək bizimlə. Mən deyir, bu ustadın təklifini qəbul elədim deyir, ondan ayrıla bilməzdim. Və biz bir neçə dəqiqədən sonra qatar dayandı deyir, qatardan indik, bizi qarşılamağa maşın gəlmişdi, maşına mindik deyir, getdik Əzaflının evinə. Oturduq deyir evdə, inanırsınızmı, səhərə qədər deyir, yatmaq mümkün deyil, yata bilərdim mi deyir. Neçə aylardır mən bunu axtarırdım. O danışdı, mən danışdım, şeirlər oxudum deyir. Axırda dedi ki, Zəlim xan, yol gəlmişik, yorulmuşuq, səhərə də az qalıbdır, gəl biraz yataq dincələk, səhər söhbətimizi davam eləyərik. Yatdıq deyir, səhər qalxdıq, kənd yeri, təmiz hava, bağlı bağlı bir baxça. Əzaflı kəndi də? Əzaflı kəndində, bəli. Səhər çörəyimizi yedik deyir, oturmuşduq deyir, söhbət edirik, yenə deyir, üzünü mənə tutdu, dedi Zəlim xan, sizin dağlar gözəl olar, yoxsa bizim dağlar? Deyir, dedim, nə bilim, ay üstad, mən sizin dağları görməmişəm, necə müqayisə edə bilərəm? Aha. Dedi, o ki, görməmişsən, çörək də yemişik, çay da içmişik, gəl yavaş-yavaş bizim dağlara tərəf gəzintiyə çıxaq, təpələrlə, dağlarla tanış olaq. Evdən çıxdıq, deyir, kənd yollarıdır, addımlı-addımlı gəlirik, deyir, danışığımız kəsmir, deyir. Danışmaqdan doymurduq deyir. Biraz getdiyindən sonra qarşımıza bir bulaq çıxdı deyir. Bulaq başında adamlar var idi, bir gözəl qız dedi, başında kələqay, çiyinində su səhəngi, qara saçların deyir, çiyinini atıb bizə tərəf gəldi deyir. Qız bunları görəndə bir an ayaq saxlayır. Tanıyır, bilir ki, bu Mikail Əzaflıdır, bu da Zəlim xan Yaqubdur. Amma özünü tanımazlığa vurur. Öz səsinlə, alçaq səsdən, mahnı oxuya-oxuya bunların yanından keçib bulağa tərəf gedir. İndi deyir, təbiətin deyir, qoyunu, gözəl gülsəsi, bulaq başı, belə bir gözəl qız ola, şair Zəlim xan ola, söz deməsə mümkün deyil. Mümkün deyil. Deyir ki, Əzaflı Mikaillə danışan Zəlim xan birdən-birə sözünü kəsir, bədahətən. Bu qıza bədahətən bir şeir deyir. İcazə versə bu şeyi deyəsən. Ay bulaq başına tələssən gözəl, ağlımı başımdan al yavaş yeri, tərpənər yerindən dağların mehi, sürüşər başımdan şal yavaş yeri. Ötməsin aylara, illərə yalvar, gəzməyə nə qədər çiçəkli yal var, laləyə bənzəmə bağrında xal var, düşməsin qəlbinə xal yavaş yeri. Zəlim xan özünü bəxtəvər sayır. Sənin söhbətini aləmə yayır. Qara saçlarından üçcə tel ayır. Sevdiyim havanı çar yavaş yeri. Eşq olsun.
Hezafli Mikail özünə məxsus ağır-ağır təbəssüm edir, gülür. Deyir, şair, bu qız sənin ağırlığını nəsiz başından aldı belə? Sən məni nə saydın, qoca mısa hesab elədin? Mənim də bir saçlarımın səni kimi qara olan vaxtı olub, qız qaytaran vaxtı olub, mən anadan elə ağ saçlı doğulmamışam. Amma o da var ki, dedi, gözəllərə söz deməsən də olmaz. İndi bu dəfə Mikail Əzaflı həmin rədifilə üzünü zəlbxana tutub bir şeir deyir. Ona cavab verir, ha? Gözəllər eşkinə sağlayan şair, qocanı yadına sal yavaş yeri, qəlbini qəlbimə bağlayan şair, ay qara saç qaldı, sal yavaş yeri. Üstümə ot töküb yel əstirərsən, bağrımın başında tel əstirərsən, dəyməmiş meyvəni tələstirərsən, düşər budağından çal yavaş yeri. Hər uca dağlardan şəfa gözləmə, hər həkim əlindən şəfa gözləmə, hər ötən gözəldən vəfa gözləmə, sanma hər şeyini bal yavaş yeri. Aşiq var, bülbül gül aşiq idi, aşiq var, sərbəst pul aşiq idi, Əzaflı Mikail el aşiq idi, gəl onun həmdəmi ol yavaş yeri. Eşq olsun. Bundan sonra Əzaflı Mikail ilə Zəlimxan Yarğın dostluğu davam edir. Bəli. Bilirsiniz, o Əzaflı Mikail Borçalıda çox tanınmış, məşhur ozanlarımızdan birisidir. Mən ozanlar haqqında tədqiqat aparanda eşitdim ki, məclislərdən, aqsaqqallardan, bütün kənd aqsaqqallarından eşitdim ki, Mikail Əzaflı Borçalıda 7 toy aparıbdır. Onun birincisi Meçidi Qoraxı, Keşəli, Sadaxlı, Qaçağan, ümumiyyətlə bu kəndlər, 7 kənddə o Kürüstü Kəpənəkçi bizim ustadımız Kəmandarın doğma kəndi olan Kürüstü Kəpənəkçidə də bir toy aparıbdır. Ümumiyyətlə onun apardığı toyların hamısı xatirələrlə tarixə düşübdür, yaddaşlara hububdur. Ona görə də Əzaflı Mikail Borçalıda yaşayan Azərbaycanlılar üçün doğmadır, yaxındır. Allah ona onların dostlar çox olur. Məzahir Daşqın ilə dostluq eləyibdir. Bəli. İndi ona görə də deyirəm, onun Məzahir Daşqında, Aşıq Sadı filandı, bunlarla çox əlaqələri olub, məktublaşmaları olubdur. Amma mən sizdən oradan birini istəyəcəm. Siz tamaşaçılarımız üçün maraqlı olar ki, onun Məzahir Daşqına yazdığı məktub haqqında öz fikrinizi bildirin. Bəli, əlim məlim, deyilənlərə görə Məzahir Daşqın da, Mikail Əzaflı da müharibə dövründə müharibədə iştirak ediblər. Əsirlik dövrü keçiriblər. Əsirlikdən qayıdıb gəlirlər. Məzahir Daşqın Leyli adında bir qızın aşiqi olubdur. Onu sevirmiş. Amma o əsirlikdən qayıdandan sonra qeyri-müəyyən səbəblərə görə müvəqqəti olaraq həbs olunur. Həbsxanaya düşür. Həbsxanaya düşəndən sonra Leylini valideynləri başqasına ərə verir. Aho. Onun qayıtmağını gözləmirlər. Bu hadisəni də Məzahirin qohumlarından mı, dostlarından mı kimsə məktub yazıb həbsxanada Məzahir Daşqına məlumat verirlər. Bu əhvalatı Mikail Əzaflı eşidir. Öz-özünə əsəbləşir ki, nə üçün belə bir xəbəri siz ona verirsiniz? Həbsxana həyatı şair üçün çox çətindir. Üstəlik də bu xəbəri verirsiniz. Və o, Məzahirə təsəlli olacaq kimi olsun deyə özü bir məktub yazır. Məktub dəlbəttə onun yazdığı şeirlə idi. Yazır ki, təxəllüsü daşqın adı Məzahir. Mənim bu sirrimi bilməmiş olma. Namussuz qohuma beyqiriyyat dosta həcib hədiyən yazıb gülməmiş olma. Ömrümü qurbətdə keçirdin xeyri, odur ki şeirini yazdın gireyli. Səni atıb getdi vəfasız deyli, eşkini qəlbindən silməmiş olma. Rayonum Tovuzdur Əzaflı adım, möhtərəm şairim Kamil üstadım. Bəlkə sən gəlincə mən də sağ qalmadım, ölsəm məzarıma gəlməmiş olma. Məzahir bu məktubu alır, asır, oxuyur, görür ki,
Mikail Əzaflı buna təsəlli verir. Məsləhət görür ki, Leyla'nın qəlbini eşqindən çıxart. O da ona cavab yazır. Cavabı da şeylə yazır. Yazır ki, aldım məktubunu dostum Əzaflı. Ürək ağrıyanda gülmək çətindir. Şairin dərdi, elin dərdidir. O sonsuz dəryadır, bölmək çətindir. Qürbətdə ömrüm keçdi cəfasız, məhəbbət məcarası olmaz cəzasız. Sən mənim leylimə demə vəfasız, məhəbbət qandadır, silmək çətindir. Ömrümün qürbətdə keçdi dəmini, məzahir bəxtəvər görəcək səni. Allah göstərməsin dost matəmini, dostun matəminə gəlmək çətindir. Dostun matəminə gəlmək çətindir. Eşq olsun. Bilirsiniz, bayaq dedim ki, məzahir Daşqına yazdığı məktub gözəl oldu, yaxşı oldu. Ümumiyyətlə, tamaşaçılarımız da bunu yəqin ki, ilk dəfə eşidirlər sizin ifanızda. Buna görə çox sağ ol deyirəm, həm studiyamız adından, həm də tamaşaçılarımız adından. Amma bir şey var. Əzaflı Mikail Borçalı'da tanınmış ozan, tanınmış sənətkar. Bütün Borçalı kəndlərinin, dedim ki, 7 kəndində toy məclisi aparıbdır. Ham onu həsrətlə gözləyib, qulaq asıbdır. Onun istedadı, danışığı, dediyi sözlər yəqin ki, Borçalıları da razı salıb. Amma bir şey var ki, Borçalı'da da bizim ozanlarımız, tanınmış aşıqlarımız çoxdur. Onların bir dəstəsi Aşıq Sadıqla başlayır. Hüseyin Saraçlıdır, Əmrahdır, Sadaqlı Məhəmməddir, Qasımlı Nurəddindir, Kəmandardır. Və Nurəddin bir neçəsini dalına saymaq olar bunun. Amma bunların içərisində ozanlarımızın içərisində Aqsaqqal kimi özünü həmişə təsdiq eləmiş, ustad şair kimi özünü təsdiq eləmiş Aşıq Sadıq var. Bu Aşıq Sadıq iki qardaş da olar, xanım Məmmədlə, o ikisi də eyni bir ailədən çıxmış adamlardır və mən deyərdim ki, Borçalı aşıq sənətinin karifeyləri sayılar, ikisi də qardaşın. Onların Aşıq Sadığı da bir məktubu var. Bəli, əlməlim. Bəli, o axıda bəlkə bir söz. Bəli. Mikail Əzaflı özü də qeyri-müəyyən səbəbə görə vəqtəl olaraq həbs olunubdur. Aha. O həbsxanada olanda yoldaşları deyirlər ki, şair, sənin məhkəməni aparan adam Borçalı Aşıq Sadığın qızı Sara xanımdır. Sən ona məktub yaz, qoy o sana kömək eləsin. Bəli. Deyir ki, mən Aşıq Sadığın adını eşitmişəm, amma şəxsən üzünü görməmişəm. Tanışdığım yoxdur. Deyirlər ki, o səni tanıyar. Sən məktub yaz. Əzaflı Mikail Aşıq Sadığın ünvanına bir məktub göndərir. Şeirlə mi yazdı? Şeirlə göndərir. Vay, onu istəyirik, bax elə səndən. Aşıq Sadıq, əzizim didarım, əzəl sənə bir salamım var ustad. Lal sənət çırağım, şah sənətkarım, abi atəş, kəlimələrim bad ustad. Sözlərin dürrüdür yaqıt yaməndən, bir söz desəm dağ çırağa damənindən, söz vurğundan olsun zaqaz da məndən, al sazıqı bir kərəmi çal ustad. Eşq olsun. Sazlı, sözlü, dəhli açıq çarası, çal azalsın bu sinəmin yarası, Bakı, Tiflis, Gəncə, Batum arası, adın var hər yerdə, qoç köroğlu zal ustad. Eşq olsun. Əzaflıya deyən yara dildəndir. Eşitmişəm, hakim sizin eldəndir. Kömək Allahdan, səbəb əlidəndir. Ya köməyim, ya səbəbim ol ustad. Bu məktubu yazır, göndərir Aşıq Sadığa. Aşıq Sadığa gələn bu məktub Borçalı saz söz adamların arasında tezliklə, sürətlə yayılır. Bəyək dediyiniz kimi, Borçalı özü sazın beşiyi məkanı olubdur. Bəli. Candar Mahmud adında da bizim bir el şairimiz olubdur. O da eşidir ki, Əzaflı Mikail Aşıq Sadığa məktub yazdı, ondan kömək istəyib. Aha. Bu məktuba cavab olaraq Mahmud kişi Əzaflı Mikailin ünvanına bir məktub yazır. Deyir, Əzaflı, niyə edirsən bəndə köməyini? Yoxsullar köməyi olanı çağır. Züvvarın, qulların, paşanın, bəyin dar gündə dadına çatanı çağır. Tez-tez çağır, əzbər olsun dilində. Səslə gəlsin Zülcanahın belində, susuz olan Kərbalanın çölündə, şəhid olan körpə balanı çağır.
Mahmud diye gelip seni kurtarsın. Dadına satan Salman-ı Farsın. Peygamberle bölen Alman'ın yarsın. Şirin pencesinden alanı çağır. Mahmud kişi de azafliye değil. Böyle bir mesele çağır, bendelerini çağır. Bəli. Bak bu mektuplaşma, bu dostluk böyle devam edilmişti. Mirağa Mustafa Zade, çok sağ ol. Yine stüdyomuzda güzel bir nefes oldu, güzel bir söz sohbet oldu. Yeni bizim tamaşaçılarımız da stüdyomuzda sizin ifanızda yeni söz sohbet eşittiler, güzel hatırlarla behrelendiler. Ama bir şey sizden xahiş edirik, sizin ifanızda stüdyomuzun işçileri de, emektaşları da ve tamaşaçılarımız da hemşe sizden şiir isteyip ve bugün de sizden yeni şiir isteyirik. Bəli, alım. Mikail Əzaflı'nın, Zəlimxan Yaqub'un şiir hazinesi o kadar büyüdü ki, onu bir verişe, iki verişe çatırmak için de değil. Ama dinleyicilerimiz için de ben her iki ustadan bir iki şiir okumak istedim. Mikail Əzaflı yazırdı ki, ürəyimdə 100.000 gizli sirrim var. Deyirəm, ölürəm, demirəm, olmur. Nimətim, qismətim olub zəhrimar. Yeyirəm, ölürəm, yemirəm, olmur. Əlacım qalıbdır göy Allahına, qılıncı veribdir yerin şahına, başımı zülmün səzdəgahına, əyirəm, ölürəm, əymirəm, olmur. Fələk zindanlara yazdı yaşımı, amansız cəllada verdi başımı, gözümdən axan qanlı yaşımı, silirəm, ölürəm, silmirəm, olmur. Əzaflı, əl atma dünya sirrinə, aldanma şeytan, insanların şeytan felinə, neyim zamanənin bu şər xətrinə, dəyirəm, ölürəm, dəymirəm, olmur. Dəyirəm, ölürəm, dəymirəm, olmur. Başqa bir şeirində yazır ki, nə yer, nə göy, nə bəşəriyyət olmazdı, haq talanın hökmü yolu olmasa. 72 şəhada şəhid olmazdı, o qal bəlada qolu olmasa. Şeytan olmasa qan olmazdı, ara qaçmazdı, Adəm behiştən qovulmazdı. Kərbala olmasa ələm yatmazdı, Əbülfəzin düşən qolu olmasa. Gördün baxdın yaçıb açılmaz eynin, qəzanın qəhrindən qərq olub beynin, başı kəsilməzdi İmam Hüseynin, Yezid pulu, rey mülkü olmasa. Əzaflı Mikail özünü öyməz, haqqı, ədaləti dağlar da əyməz. Adam var qəpiyə, manata dəyməz. Sağı solu qohum qardaş olmasa, sağı solu qohum qardaş olmasa. Mirağa müəllim, sizin hər dəfə bu studiyaya gəlişiniz elə səviyyə ilə ki, bizim könlümüzü, ürəyimizi açır, qalbimizi təzəliyir, yaddaşımıza təzəliyir. Ona görə ki, sizdə açılmamış şeir xəzinəsi var. Biz o xəzinəni istəyirik. Biz o xəzinəyə qulaq asmaq istəyirik. Tamaşaçılarımız da, studiyamız da. Buyurun. Əli müəllim, mənim ən çox sevdiyim şairlərdən biri Zəlimxan Yaqubdur. Allah ona rəhmət eləsin. Bizim Amin. Üçün böyük xəzinə qoyub gedirdi. İstəyərdim ki, onun sevgi şeirlərindən birini oxuyum ki, tamaşaçıların da ovqatı biraz yaxşılaşsın, dəyişsin. Buyurun. Zəlimxan yazırdı ki, çöldə çiçək oldum çəməndən axış, şimşəkdə od oldum buludda yağış, sirli bir göz gördüm nurlu bir baxış, çevrildim çeşməyə qarışdım çaya, səni sevmək üçün gəldim dünyaya. Mən 1000 il əvvəl də gələ bilərdim, 1000 ildən sonra da ölə bilərdim, zamanı başqa cür hesablayardım, vaxtı bir cürə bölə bilərdim. Düşüb sən doğulan həftəyə, aya, səni sevmək üçün gəldim dünyaya. Səsini eşitdim, səsdən səs aldım. Şaqraq nəfəs səsindən güc həvəs aldım. Sən nəfəsim oldun, mən nəfəs aldım. Muşluluq verdilər günəşə, aya, səni sevmək üçün gəldim dünyaya. Neçə dinsizləri dinə gətirdim. Qorudum sümbülü dənə gətirdim, könlümdə nə varsa sənə gətirdim, mənim yollarımı kəsə bilmədi, nə sərhəd, nə dəmir, nə daş, nə qaya, səni sevmək üçün gəldim dünyaya.
Məcnun da, Kərəm də, Fərhad da mənəm. Məcnuna, Fərhada, Qanat da mənəm. Sevgi də, həyat da, ölüm də mənəm. Şükür olsun Tanrının verdiyi paya. Səni sevmək üçün gəldim dünyaya. Səni sevmək üçün gəldim dünyaya. Aha, bir sınav var. Mən deyərdim ki, Zəlimxan Yaqubun bu sevgisi ilahi sevgidir. O, Borçalıya o qədər ürəkdən vurulmuşdu ki, onun dağlarına, havasına, suyuna, bir meyvəsinə, şirinliyinə, mənzərəsinə, dağına, aranına o qədər mehriban, o qədər səmin bir münasibət bəsləyirdi ki, o, onu ancaq şeirlə belə bütləşdirək. Ona görə də bu şeiri o, səni sevmək üçün gəldim dünyaya deyəndə, o həm intim sevgisini dilə gətirir, həm də həyata, borçalıya, vətənimizə olan sevgisini. Buyurun. Bəli, vaxtımız az olsa onun bir şeirini də oxumaq istəyirəm. Var, vaxtımız var, deyək. Dedilər məclisdə bəd nəzər olar. Belə bir şeir yazıbdır. Aha. Bir dünya gözəli çıxdı qarşıma. Bağrımın başında buz oynatdılar. Əridim, töküldüm, əssim, titrədim, elə bir sinəmdə köz oynatdılar. Ani bir baxışda gəldik üz-üzə, kimdir bu ceyranı buraxan düzə, biri mələk dedi, biri möcüzə, şairlər ortada söz oynatdılar. Ürəyə od axdı, damara işıq, dəydi bir-birinə xanəndə aşıq, Buna tamaşaydı, buna yaraşıq, gözlər baxa-baxa göz oynatdılar. Can çiçək olanda nəfəs tər olar, dodaq bal olanda yanaq zər olar. Dedilər məclisdə bəd nəzər olar, çevirib başıma duz oynatdılar. Bir sərgi yaradıb qızdan qadından, Allah danışırdı eşqin adından, Bu yer Zəlimxanın çıxmaz yadından, bu toyda bir gözəl qız oynatdılar. Bu toyda bir gözəl qız oynatdılar. Gərək Zəlimxan Borçalının ən gözəl neymətlərindən biri olan üzəriyi onun baş üzərində fırladıydı, tüstülədiydi, bəd nəzərdən qoruyudu. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Allah qəni-qəni rəhmət eləsin. Hər iki ustada Allah rəhmət eləsin. Bəli, hər iki ustada. Allah taşqına da rəhmət eləsin. Bütün aşıqlarımıza, ozanlarımıza Allah rəhmət eləsin. Borçalının aşıqlarını, ozanlarını, ustadlarını saymaqla qutarmır. Amma onların içərisində əlbəttə başda duran bizim aşıqlarımız var, bizim ozanlarımız var. Bir daha elimiz adından, xalqımız adından, ziyalılarımız adından, studiyamızın əməkdaşları adından onlara rəhmət diləyirik. Bir daha hamısına ustadlarımıza Allah rəhmət eləsin deyir. Bir şey bizə təsəlli verir ki, ustadlarımızın əvəzini, yerini yaşadan. Bəli, mənə də elə gəlir ki, biz bu qısa verilişimizlə hər iki ustadın ruhunu şad eləmiş oluruq və tamaşaçıların da könlünü şad eləmiş oluruq. Sağ olun, sağlıqla qalın.